Ay maşallah, baldır bal. Elşad müəllimin heyvanı çıxdı satışa, əziz qardaşlar. Özünü də çəkəcəm, baxarsınız. Elşad müəllimin heyvanı çıxdı satışa. Elşad müəllim, neçə başdı bu? 50 baş. Bu üç dənə verənə. Sayın bilmirdi. Bilirmi ki, 50 baş. Hə, yadından çıxır. Belə içmişəm, çarpmışam. Hə, içməyə belə adam içər heç. Bunları komda satsan seçmədir, elə? 50 heyvandır. Hə. Hə. Qoşdu 40 dənə çıxdı olur. Ay maşallah, bu qoçları adlayla satırsınız siz. Hə, satılır. Bu iş sizi verənə şu. Ay maşallah. Qoyma gedək. Hə, bu yaxşı qoçlarım var, maşallah olsun. Gedir. Deyir heyvan yiyəsinə oxşayır. Bu qoçlar sağ oxşayır. Maşallah olsun, super heyvan. Ha, nətər saxlanır? Hə, maşallah olsun, sən özünə baxdığın kimi buna baxmısan. Gecə gündüz yanında yatsan. Nə tər qardaş? Səni verənə. Şükür. Arada özün də ye. Səni verənə şu həqiqətən zarafat bir yana. Arada zarafat eləmək lazım ki, qoy videomuz kəşfiyyata düşsün. Açıq deyirəm. Amma halal olsun, maşallah olsun, super heyvan saxlansın. Maşallah. Ceyran kimi heyvanlardır. Bunlara bax. Satılır qardaş. Bəh, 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 bəh. Hərəsi bir gözəllikdir. Halal olsun qardaş. Vallahi halal olsun. Min halalın olsun ki, bax belə cins heyvanı saxlayıb yetişdirirsən. Qoşlar. Bizim yaxşı qardaşlar da gəlib alır aparır, xeyir görür. Halal olsun. Qaçdı, qaçdı deyən el oldu, bu. Qoçlar dedin, ha, delini satsan. Hə, 10 dənə qoş var içində qardaş. Bəli. 10 dənə qoş var, gətirək. Bura bax, bura bax. Adelini satılır. Hə, qoy yesin. Qoy yesin qardaş. Ha, buradan gəl, buradan gəl. Ay maşallah, bu nə gözəllik də. Ceyran de ceyran. Bəh, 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 Hamısı bəh. qoşdan çıxıb bu. Maşallah olsun, super heyvan. Ünvanımız da Beyləqandır. Əziz qardaşlar. Təmiz tatallılar. Ay maşallah. Ay, gətirin bəri.